Salam əziz məktəblilər, sizin üçün masterclass dərsi keçəcəm. Bizim bütün mə məşqlərimizin əsas məqsədi formada qalmaq üçün evdə qalıb, idmansız, futbolsuz, məşqsiz qalmamaqdır. Əziz məktəblilər, bu gün mən sizə 2 dənə hərəkət göstərəcəm. Biri rəqibi keçmək üçün fintlər olacaq, bir fint olacaq. İkinci hərəkətimiz isə başla oyun olacaq. 1-ci məşqimiz 3 hissədən ibarət olacaq. Hazırlayıcı hissəmiz, əsas hissəmiz, bir də tamamlayıcı hissə. Hazırlayıcı hissəmiz nədən ibarət olacaq, uşaqlar? 1-ci başlayacağıq toplarla hərəkət göstərməyə. Mən bu çünki bu hərəkət bizə fintdə də lazım olacaq. Ayağın üstü ilə aparırıq. Sağ ayağın üstünə aparırıq. Birinci ayağın içi ilə dönürük. Yenə həmin hərəkəti davam elədir ayağın içi ilə. Yenə qaydırırıq sağla. Bu hərəkəti bir baxca tempdə də eləmək olar. 1 2 3 4 getdin, döndün. Yenə 1 2 3 4 getdin, döndün. Həmin hərəkəti eyni qaydada sol ayağına apardın. 1 2 3 4 ayağın içi ilə dönürsən. Yenə 1 2 3 4 apardın, dönürsən. Mən indi bunu burada belə sadə şəkildə göstərirəm. Əziz məktəblilər, siz bilirsiniz ki, futbol oynayarkən meydança böyük olur. Biz ancaq fikrimiz topda olmalı deyil. Top apararkən bilavasitə meydançanın hər bir yerini görməliyik və paralel olaraq komanda yoldaşlarımızı görməliyik və rəqibin harda olduğunu da görməliyik. Növbəti hərəkətimizə keçək uşaqlar. Yenə ayağın üstü ilə aparacağıq. Bu dəfə ayağın çöl hissəsi ilə dönmələr olacaq. Mən göstərirəm sizə döndün aparırsan yenə döndün bu dönmələr bizə oyun vaxtı çox lazım olur məsəl üçün gedirsən gedirsən belə mən indi bunu isinmə hərəkətləri kimi göstədirəm amma oyun vaxtı biz sürətlə gedəcəyik rəqib gələndə real göstərirəm sən gör gedirsən sonra hop apardın dəyişirsən bu tərəfə həmin qaydada eyni qayda hərəkət sol ayaqla gedir gedir hop döndüm apardım, başqava baxıb getdim, getdim, getdim. Hop, döndüm. Sonra növbətə hərəkətimizə keçirik uşaqlar. Növbətə hərəkətimiz topu ayağımızın içi ilə aparırıq. Yenə eyni qaydada qavağı görmək məqsədi ilə oyun vaxtları. Yenə deyirəm, siz bu hərəkəti sürətlə də edə bilərsiz. Bu hərəkəti oyunçunu da aldatmaq üçün istifadə eləmək olar. Topu ayağın içini apara da bilərsiz sadə şəkildə. Keçirənin növbəti e, hərəkətimizə. Uşaqlar, bu hərəkət bizə bu növbəti fintimizdə lazım olacaq. Sağ e, sol ayağın altını aparırıq. 1 2 3 4. Sonra sağ ayaqdan 1 2 3 4. Bu qaydada biraz tempdə də eləyə bilərsiniz. Yarım gövdə olmalısınız, yaddan çıxartmayın. Sonra növbəti hərəkətdir qabağa eləyəcəksiz, sonra həmen hərəkətin əksinə eləyəcəksiz. 1 2 3 4 5 6 7. Bunu eləyən zaman unutmayın ki, top qabağımızda qalmalıdır. Ayağımızın altında topu görməlisiniz ki, biz qabaq da eləyə bilək. 1 2 3 4 bu şəkildə. Sonra eyni qaydada həmen hərəkəti arxə eləyirsiz. 1 2 3 4 Çünki bu hərəkəti indi mən fintə göstərəcəm sizə. Bizə lazım olacaq bu hərəkət fintimizdə. Aziz məşqəbdilər, keçirəm e, bayaq dediyim kimi fintə. Deməli biz sağ ayağın üstüylə topu sağa çəkərkən öz sağımıza çəkirik. Rəqib sağ tərəfdən gəlirsə, sol, sağ ayağın altı ilə özümüzə tərəf çəkirik. Yenidən sol ayağın üstüylə çəkirik sola. Yenə rəqib əks tərəfdən gəlirsə, ayağın altı ilə qaytarırıq özümüzə tərəf. Yenə zəncirvari eyni hərəkəti davam elətdiririk. Məsəl üçün, olsu da rəqib yoxdur aydın məsələdir. Mə... Amma indi rəqibsiz göstədirsən. Çəkirsən sağa 1, çəkirsən sağa 2, gəldi 1 2 3 4. Apardın çəkdin 1 2 3 4. Yenə deyirəm, misal üçün apardıq sağa, rəqib gəldi, o çəkdi sola, rəqib gəldi, o çəkdi sağa. Cəvab gəldi, çəkirsən öz və tərəf sola. Eyni qaydada davam elətdirirsiz. Rəqib olan zaman Məsələn, çəkə sağa tərəf çəkdin. Rəqib sənin tərəfdən, sağ tərəfdən hücum gəlirsə sənə qarşı, sən çəkirsən tez, hop, o uje hücumu davam elətdirirsən. Və yaxud eyni şey də sol tərəfdən ola bilər. Çəkdin sol tərəf, rəqib gəldi, hop çəkdin, hop apardın, hücumu bu vəziyyətdə davam elətdirirsən. <coughs> Yenə göstərdim uşaqlar, biraz diqqətli olasız. Çəkdim sağa 1, çəkdim sola, çəkdim sağ ayağımın altı ilə, çəkdim sola təftim sağa. Hop, rəqib gəldisə sağ tərəfdən, yenə hücumu sol tərəfdən davam eləyirik. Növbəti hərəkətimiz başla oyun olacaq. Deməli uşaqlar, başla oyun zamanı nələrə diqqət yetirməlisiniz? İlk öncə bədən düz olmalı, bir ayağın, bədənin özü düz, ayağın biri biraz qabaqda olmalı. Topu vuran zaman əllər biraz yanda olur. Top alnımızın ortasıyla, tən alnın ortasıyla vururuq və quran zaman da baş çalışdığımız qədər topun arxasınca gedir. Mən bu rakurstan sizə göstədirəm. Məsələn, topsa vurdun, baş babu vəziyyətdə çıxmalı. Elə olmasın ki, belə vuraq, bu düzgün deyil. Atırsan, bu vəziyyətdə top çıxacaq. Məsələn, bir də indi mən sizin üçün göstədirəm. Atdın. Hop, babu vəziyyətdə alın ortası ilə gözü yummamaq şərti ilə vurduğumuz, pas ötürdüyümüz yerə diqqətlə baxırıq. Bu başla oyun müdafiədə də ola bilər, hücum zamanı ola bilər. Qapıya qol vurdun, zərbə vurdun, başlan qol ola bilər. Qapıya gələn hücumu uzaqlaşdıra bilərsən. Yenə eyni qaydada göstərirəm uşaqlar. Həmin qayda məsəl üçün <coughs> sol ayağa da aiddir. Bir addım biraz qabaqda olur. Bədən arxaya gedir, boyun da arxaya gedir və topun dalınca atırsan, vurdun. Yenə atdın, vurdun. Hər zaman diqqətli olursuz, topun vurduğunuz yerə həmişə baxmalısınız. Heç çox gözlü, yumaraq topa zərbə vurmayın. Bu yenədirəm, pas da ola bilər, qapıya zərbə də ola bilər. Hücumun təşkili, hər şey ola bilər. Başla oyunu, atdın. Hop, vurdun. Başın alın ortası ilə sol ayaq məsəl üçün qabağa atdın. Top getdi, başda onun arxasınca gedir. Bir neçəf təkrarı göstərdirəm. Vurdun. Yenə boyun, həmin kimi qaydada gedir. Deməli dostlar, bu yerdən dayandığımız yerdə hərəkətdir. Amma başla oyunun bir çox növləri var. O da havadan gələn yüksək toplara ikinci mərtəbə deyilir buna futbolda. İkinci mərtəbədə oynamaqdır. Məsəl üçün buna e, necə görə eləyiklər, mən sizə göstərəcəm. Top gəlir, yenə belə də tullana bilərsiz və yaxud belə də tullana bilərsiz, amma oyun epizoduna görə bu vəziyyətdə də tullanıb vura bilərsiz. Bu hərəkətlərdən bir ikisini mən sizə göstərdirəm. Top gəldi, top tullandı. Bu vəziyyətdə artıq yenə bayaq dediyim kimi qapıya zərbə də ola bilər, rəqibin hava topunu uzaqlaşdırmaq da ola bilər. Bu artıq oyun epizodundan irəli gələn bir şeydir. Məsəl üçün alınlanda tullanıb başlan zərb, qapıya zərbə vur, gol də vura bilərsiniz, rəqibin hücum-hücumunu qarşısını da ala bilərsiz. Misal olaraq gəldi, tullandım. Gördünüz, mən bu vəziyyətdə tullandım. Və ya xod top gəldi tullandım yenə başla. Burda indi rəqibimiz yoxdur, amma oyun zamanı burada bilirsiniz ki, Aydın Məhəddi Real Futbolda rəqib olur. Bacardığımız qədər deynir, rəqibi də qarşılayırıq, qabağına çıxırıq, çıq qabağına çıxaraq rəqibin hava toplarını uduruq və neyniriy hücumumuzu başlayırıq. Əziz məktəblilər, artıq məşqimizin üçüncü hissəsinə çatdıq. Bu hansı hissədir? Tamamlayıcı hissədir və bununla da Məşqimiz bitəcək. Bir neçə hərəkət göstərirəm. Bu hərəkətlərdən biri budur. Ayaqlarımızı bir qədər aralayırıq bu vəziyyətdə, bu şəkildə və topu aparırıq sağdan sola, soldan sağa. Bu vəziyyətdə həm arxa ayaqlarımızın arxa damarları da işləyir, qollarımız da işləyir. Vərpa apressasi adlanır adətən futbolda bu. Bu bir hərəkət, sonra bu bir 2 3 4 5 Bu vəziyyətdə həm işləyirik, həm çətkilik olur. Növbətə hərəkət. Topuq qoyuruq belimizə. Başa bu şəkildə davam edirik. Belimizin onurğanın üstü ilə tən ortasından bir 2 bu vəziyyətdə Sonra növbəti hərəkətimdi uşaqlar. Bu vəziyyətdə dayanırıq. Bu vəziyyətdə. Sağ ayaqla parallel, sol ayaq qalxır. 1 saniyə, 3 saniyə, 4 saniyə saxladıq. Yenidən eyni hərəkəti sol ayaq, sağ əllə parallel qalxır. 3-4 saniyə saxlaya bilərsiz. Növbəti hərəkətimiz press hərəkəti olacaq. <laughs> Dizlər yarım bükülü vəziyyətdə, əllər belə. Bilirsiniz ki, pressin müxtəlif növləri var. Bu növlərdən birini mən sizə deyəcəm. Əllər davana çatır. Bax bu şəkildə. Bu hərəkəti hər tərəfə 15 dəfə eləsək kifayət edir. Növbəti bir press hərəkətini də göstərim sizə. Sol ayağı qoyuruq sağ ayağımızın üstünə və sağ əlimizi qoyuruq başımıza. Bu vəziyyətdə indi mən az göstərirəm, amma bu hərəkəti 2 e, seriya olmaqla 10 dəfə təkrarlaya bilərsiniz. Sağ ayağı qoyuruq sol ayağın üstünə, sol əlimiz başda. Və bu qaydada davam edirik. Növbəti hərəkətimizdən biri e, jim hərəkəti olacaq. Əllər bu şəkildə, ayaqlar bitişik. bu jim hərəkətini də 2 e, seri olmaqla 10 dəfə eləsək kifayət eləyir. Növbəti və sonuncu hərəkətimiz uşaqlar. Uzanıırıq bu vəziyyətdə, qaldırırıq, əlimizlə tuturuq çanaqdan və velosiped sürmək kimi hərəkət edirik. Bu hərəkəti də 1 dəqiqə, 1 dəqiqə yarım və ya 2 dəqiqə olmaqla 2 seriə eləsəs hələlik kifayət eləyir. Əziz məktəblilər, Ümid edirəm ki, göstərdiyim tapşırıqları yerinə yetirəcəksiniz və bu sizin formada qalmanıza çox kömək olacaq. Evdə qalın, futbolsuz qalmayın, məşqsiz qalmayın.